Qurumaqda olan Xəzər dənizinin son görüntüsü, yaranan ekoloji vəziyyət son illərin ən çox müzakirə olunduğu məsələlərdəndir. Xəzər dənizində suyun səviyyəsinin enməsi artıq qlobal problemə çevrilib deyə bilərik. Elə dayandığımız bu ərazilər bir zamanlar tamamilə suyun altındaydısa, hazırda ilbəil suyun çəkilməsi nəticəsində yaranan vəziyyət heç də ürək açan deyil. Ərazidə illərdir balıqçılıqla məşğul olan şəxslər də dənizin hər il daha da dayazlaşdığını, quruduğunu deyirlər. Hər gün azalır, vallahi nə bilirəm, səbəbini bilmirəm, yalanını deyəyim, səbəbi bilinmir. Hər gün ona çəkilir. Yaxın 3-4 ildə tamamilə hər gün uzaqlaşır. Qabaqcan az-az uzaqlaşırdı, amma 2000, deyim də bu dəqiq, 19-20-dən bəri bu 4 il ərzində laf sürətlə gedir. Deyim ki, sahildən hər il 70 metr çəkilir. Dənizə dəhşət belə aşağı düşübdür. Nə bilim, balıqların da hətta sayı azalıbdır. Bu, bilmirək, indi ekologiya ilə nələn təbiidir. Hətta arxa, yəni buraların hamısı, arxa, bu gördüyünüz quraqlıqların hamısı dəniz idi. Biz buradan balıq tutardıq. Durardıq arxadan, buradan balıq tutardıq. Yəni dənizin səviyyəsi çox çəkilib dala. Mütəxəssislər qeyd edirlər ki, Xəzər dənizində suyun səviyyəsinin enməsinin əsas səbəbi qlobal iqlim dəyişikliyi ilə bağlıdır. İqlim dəyişmələri ölkəmizin ərazisinə, həmçinin Xəzər hövzəsinə də təsirsiz ötüşməyib. Buxarlanmanın artması, temperaturun artması və yağıntının azalması ilə özünü göstərən iqlim dəyişmələri tədricən Xəzər dənizində də səviyyənin aşağı düşməsinə səbəb olmuşdur. Artıq 2011-ci ildən Xəzər dənizində səviyyənin enməsi daha intensiv hal alıb. Mən qeyd etmək istəyərdim, təkcə 2021-23-cü illərdə dəniz səviyyəsi 55 sm azalıb. Bu isə öz növbəsində Xəzər dənizinin biomüxtəlifliyinin azalması bəzən məhvi kimi məsələləri ortaya çıxarır. Siz təsəvvür edin ki, müəyyən bir su hövzəsidir, onun həcmi kiçilir. Həcmi kiçiləndə onda olan zərərli maddələrin, o çaylar ki gətirir, sonra kollektorların, digər belə deyək də, çirkli sular gəlib daxil olur Xəzər dənizinə, onların konsentrasiyası artdığı üçün, orada yaşayan canlılar üçün dözülməz şərait yaranır. Biomüxtəliflik əlbəttə pozulur. Bir sıra növlər artıq bu yeni şəraitə davam gətirməyə, yox, populyasiyası azalır. Yoxsa tamamilə məhbul ola bilərlər. Məsələnin ciddiliyi nəzərə alınaraq, noyabrda ölkəmizdə keçiriləcək Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransında da müzakirə olunacağı gözlənilir. Vurğun Mədətov, Rizvan Əkbərli, Anar Ağazadə, İTV Xəbər.